Azərbaycanın az qala hər kəndinin öz tarixi var. Turizm bölgələrində yerləşən kəndlərin də o cümlədən. Ancaq yolu bu kəndlərdən düşən turistlər olduqları kənd, onun tarixi, buralarda baş verən maraqlı hadisələr, buralardakı tarixi keçmiş barədə nə bilirlər? Demək olar ki, heç nə. Bəs əgər bu kəndlərin hər birində hansısa bir evdə muzey xarakterli bir otaq olsa və o otaqda bu kəndin tarixini, mədəniyyətini, keçmişini əks etdirən mədəniyyət nümunələri, rəsimlər, qablar, heykəllər, fotolar, xalçalar və s. toplansa və bütün bu eksponatlar barədə dolğun və maraqlı məlumatlar vermək bacarığında olan bir muzey yöneticisi olarsa, turistlər bu muzeylərə maraq göstərərmi? Əlbəttə ki, bəli. Buna görə onlar ödəniş etməyə hazırdılarmı? Əgər onlara doğrudan da maraqlı eksponatlar göstərsəz və hər eksponatın altındakı maraqlı tarixi danışsaz, əlbəttə ki, bəli. Həm yerli, həm də xarici turistlər olduqları yerlər barədə bilgi əldə etmək istəyirlər. Xüsusən də, əgər bu yerlərin tarixi qədim, keçmişi maraqlıdırsa, yaşadığınız kəndin keçmişi belə keçmişlərdəndirsə, yubanmadan otaqlardan birini muzeyə çevirin. Elə kəndin özündən eksponatlar toplayın, kitablardan və yaşlı insanlardan kəndinizin gerçək tarixini öyrənin və həm kəndinizi dünyada tanıdın, həm də qazanın.